Bugün Rahlef çayının kenarında biz çay içeceğiz. Armudist ekimde. Ve bunu bir daha gösterir ki ne kadar ermeniler çalışsalar da bizim halkımızın iradesini kıra bilmediler. Biz bura kayıtmalıydık ve kayıttık. Onlar buradan gitmeliydiler ve gittiler. Ve tarihi adalet bərk olundu ve biz ülkemizin belki de en güzel rayonlarından biri olan Kəlbəcərə nəinki qayıtmışıq, Kəlbəcəri inkişafı ilə bağlı artıq planlarımızı reallaşdırdıq. Və bundan sonra da tədbirlər olacaq. Hələlik isə çayımızı içək və təbiətdən zövq alaq. Yaşasın Azərbaycan!